burada. Zakir Qaralovdan mən tələb edirəm. Bizim yoldaşımın qanınla oynamasınlar. Onların işinə baxsınlar. Kanalımıza müraciət edən şikayətçi Samir İbadov bildirir ki, onun atası Qərib İbadov 1998-ci ildə güllələnib. O deyir ki, işə baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində baxılsa da, artıq bir ildir ki, heç bir nəticə əldə edilməyib. Qarşı tərəfin verdiyi kürdü miqdarda rüşvətin hesabına işin nəticəsini yubatdığını iddia edən şikayətçi hüquqlarının bərbasını tələb edir. Mənim atamın İbadov Qərib Əli Əkbaroğlunun 98-ci ildə fevral ayının 7-sində sifarişlə Həşimov Vahid Həşimoğlu taxıl fabrikinin keçmiş direktoru güllələtdirib. Bizim işimizdə hal-hazırda ağır cinayətlərdədir. Bizim işimizə baxılmır. Biz 20 mayın 27-si burada öz hüquqlarımızı bərpa eləmək üçün aksiya keçirtdik. Bizi klimatika şöbəsinin rəisi Vüqar Nəsibov qəbul elədi. Bizə bildirdi ki, sizin işinizə artıq baxılır. Biz məsələni oturacaq Rüstəm Üsubovla müzakirə eləyəcəyik. Hətta bizə bildirdi ki, Həşimov Vahidin başqa cinayət işləri də var. Ondan sonra da bizdə telefonla danışanda bizə bildirir ki, sübut yoxdur, o yoxdur, halbuki bu qədər şahidlər var. Biz artıq bir ildir ki, düşmüşük bu işin üstünə. Biz bu işin üstünə təzə-təzə düşəndə bizi nizam şikayətlər elədiyi Daxili İşlər Nazirliyinə, bizi Daxili İşlər Nazirliyindən deməli məktublar yazandan sonra bizi çağırdılar Nizami rayon polis idarəsinə. Nizami rayon polis idarəsində Zaur Bayramov bizi qəbul elədi. Polis rəisinin müavini. O bizə bildirdi, baxdı şikayət ərizələrinə, bizə bildirdi ki, bizə bu işi nəyə görə göndəriblər. Bu işlər bizlik deyil axı, bunu Daxili İşlər Nazirliyi özü həll eləməlidir. Bizə valla desinlər ki, onu gedin həbs eləyin, qoluna qandal taxın, onu eləyək. Sonra bizi baş polis idarəsinə zəng edib çağırdılar, Azər Rzeyev mənim atamı qəbul elədi, o da eyni sözü deyir. Daxili İşlər Nazirliyi atır baş prokurorluğun üstünə, baş prokurorluq atır Daxili İşlər Nazirliyinin üstünə. Prezident administrasiyasında Fuad Ələsgərovun qəbulunda olmuşuq. Onlar bizi yazıblar Zakir Qarolovun qəbuluna. Zakir Qarolov bizi qəbul eləmir, bizi qəbul eləyib Vüqar Nəsibov. Ağır cinayətlərin rəisinin müavini, klimatika şöbəsinin rəisi. O bizi qəbul elədi, ondan sonra bizi qəbul elədi ağır cinayətlərin rəisi Eldar Əhmədov. Bizim başımızın altına yastıq qoyurlar, ay istintaq gedir. Ay, nə bilim, sübut yoxdur. İstintaq necə gedir ki, bu qədər şahidlər var, zərər çəkən şəxslər var, güllələnən şəxslər var, heç birini çağırmırlar indiyənə kimi. Bizim işimiz, biz bu şikayətləri təzə-təzə eləyəndə, bizim işimiz müstəntiq Elvin İbrahimovdaydı ağır cinayətlərdə. Bizi 9 ay aldatdı ki, sizin istintaq gedir, sizin işiniz, deməli, məhkəmə bizə 2 ay vaxt verir ki, bu istintaqla bağlı. Sonra 2 ay uzatdı bu istintaqı. Ondan sonra 9 ay heç bir nəticə olmadı. Bizə sonra telefonda dedi ki, danışanda, bizim işimizi artıq veriblər Ayaz Qayıbova müstəntiq. O məndən də daha təcrübəlidir, bizim iş ondadır. Biz ondan sonra Ayaz Qayıbovla danışdıq. O da bizə eyni sözü dedi ki, istintaq gedir, amma sübut yoxdur. Halbuki istintaqla bağlı zərər çəkən şəxsləri, Həşimov Vahidin özünü şübhəli şəxs qismində çağırıb dindirməyiblər, üzləşdirmələr olmuyor. Axırda bizə Ayaz Qayıbov dedi ki, mən gedirəm ezamiyyətə, bilmirəm, masan gələcəm, bizi başından elədi. Biz də burada, mən də bildirdim ki, Ayaz Qayıbovun müstəntiqə, biz öz hüquqlarımızı bərpa eləmək üçün burada ağır cinayətlərin qarşısında aksiya keçirdəcəyik. Həşimov Vahid mənim atamı güllələtdirib, o vaxt bütün sübutlar hamısı üzə çıxmışdı. Siz bu işi üstünə açmaq istəmirsiniz. Vüqar Nəsibov bizi qəbul elədi ayın 29-27-si aksiya keçirdəndən sonra. Bizə deyir ki, Həşimov Vahidin başqa cinayətləri də var. Sonra da bizə deyir ki, yox, sübut yoxdur, o yoxdur, bu yoxdur. Halbuki o vaxtı Daxili İşlər Nazirliyinin keçmiş baş cinayət axtarışının rəisi Zakir Nəsirov olub. Onun mavini orada olub Akif Vaziyev polkovnik. Onlar istintaqa aparıblar. Akif Vaziyev şəxsən polkovnik özü, mənim atam İbadov Qəribi çağırdı o vaxtı. Atama bildirdi ki, biz artıq istintaqı yekunlaşdırmışıq. Bu işlərin hamısının başında Həşimov Vahid yanıb, o ömürlü həbs cəzası alacaq. Onun yaxın qohumu Ali Məhkəmənin keçmiş sədri Sudabə Həsənova, hal-hazırda Konstitusiya Məhkəməsində çalışır. Bu işə əl qoydu, o bildi ki, bu işlərin üstü açılsa Həşimov Vahid ömürlük həbs cəzası alacaq. Girdi Ramil Üsubovun otağına, keçmiş Daxili İşlər Naziri Ramil Üsubovun otağına. Ramil Üsubov ona dedi ki, sənin yaxın qohumun Həşimov Vahid İbadov Qəribi güllələtdirib. Birinci sifarişçi Ramiz adında şəxsi sifarişi yerinə yetirmədiyinə görə öldürtdürüb. 28 may metrosunun yaxınlığında dəmir yol tərəfdə çay fabrikinin yanında öldürtdürüb. Ondan sonra İbadov Nadir sui-qəsdə cəhd eləyib alınmayıb. Sudabə sonra onun üzünə durdu ki, yox. Biz gəlməyəcəyik, onun mənası yoxdur valla. Orada bizim başımızın altında, yox, marağımızda deyil orada. Zakir Qaralovdan mən tələb edirəm. Bizim yoldaşımın qanından
oynamasınlar, onların işinə baxsınlar. Bizi çağırırlar yanına, heç nə, heç bir nəticə yoxdur. Sudabə Həsənova yaxın qohumudur. Görün, hüquq sisteminin başında dayanan Sudabə Həsənova nə işlərlə məşğuldur? Öz yaxın qohumu qatı cinayətkarın arxasında dayanır. Neçə ailəni başsız qoyan insanın arxasında dayanır. O vaxt Sudabə Həsənova. Əleyküm salam. Yox, biz gəlmirik Vüqar müəllim. Siz bizim cəqrəmizə sahib edirsiniz. Sizin sayılmazsınız. Vüqar nəsib ol, bizə deyir. Vüqar nəsib ol, bizə bildirir ki, Həşim Obaidin başqa cinayətçilər də var. Sonra bizə deyir, sübut yoxdur, şəkil lazımdır. Kamera, biz gəlmirik Vüqar müəllim. Biz gedmirik qəbula, yox, bizim başımızın altını yastıq qoymaq üçün. Bizim nəyə görə zəngimizə sahib edirsiniz? Mən sakin qalmaqdan tələb edirəm. Mənim yoldaşımın qanınla... Ya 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 bizə oynamasınlar. Biz inanmırıq ailəmizə. Heç bir işə baxılmır. Biz atamızın hüquqlarını bərpa eləmək üçün burada hər həftə aksiya keçirdəcəyik. Nə daxili işlər. Çox üzr istəyirəm. Açıqlama vermək istəyirsiniz bu mövzu ilə bağlı. İstintaq necə gedir ki, Vüqar müəllim indənə kimi nə şahidlər çağırılmayıb? Siz necə rəhmət olmasın. Mən 2015-nə qədər söz vermişdiniz. Cavabım var. Gəl bura ara girsən. Gəl bura biz izah edəcəyik. Gəl. Gəlsin bura da məşğul olmaq. Yox, biz gəlmirik. Siz qəbula gəlirsiniz. Siz bizim zəngimizə cavab versəydiniz. Normal fəaliyyətlərimiz olur. Ey, yox, siz onlara cavab verməyin. İdarə bizim hüquqlarımızı gəlmirik. Xeyr, gəlmirik. İstəyirsiniz polisi çağırın bura. İstəyirsiniz səfərlərlə. Vüqar Nəsimə bizi qəbul edib bizə deyir ki, biz necə edək Həşim Obaidin səyə. Gəlin, gəlin, gəlin. Keçəni hələcə danışacaqsınız, bizi yola verəcəksiniz. Yox, yox, başımızın altını. Polis çağırın bura, biz başımızın altını yastıq qoyursunuz. Vüqar Nəsibə bizi qəbul edib, deyir, biz necə eləyək, Həşim Obaidin həbs eləyək. Onu yuxarıdan sorğu göndərir, bizə müsbət cavab verirlər. Deyirlər ki, onu belə işlər yox. Siz necə Kanal 13 olaraq məsələdə adı keçən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.